Salam, əziz uşaqlar. Necəsiniz? Ümidvaram ki, yaxşısınız. Bugün mən Gülşən müəllimə Azərbaycan dili dərsindən dərsimiz cümlənin məqsəd və intonasiya görə növlərini keçəcəm. Uşaqlar, bilirik ki, cümlə bitmiş fikri ifadə edir. Cümlə yazıda böyük hərflə başlayır. Hər bir cümlə müəyyən məqsədlə deyilir. Məlumat vermək, nəsə soruşmaq, göstəriş vermək və s. Məqsədindən asılı olaraq cümlənin intonasiyası dəyişir. Cümlənin məqsəd və intonasiyaya görə növləri bunlardır. Nəqli cümlə, sual cümləsi, əmir cümləsi və nida cümləsi. Nəqli cümlə hər hansı bir iş, hadisə, xəbər, əşya və ya əlamət haqqında məlumat vermək məqsədi ilə işlədilir. Adi intonasiya ilə deyilir. Və cümlənin sonunda nöqtə işarəsi qoyulur. Məsələn, sabah məktəbdə iclas olacaq. Sual cümləsi cavab almaq, hər hansı bir məlumatı dəqiqləşdirmək üçün işlədilir. Yüksələn intonasiya ilə deyilir və cümlənin sonunda sual işarəsi qoyulur. Məsələn, məktəbiniz nə vaxt tikilib? Əmr cümləsi əmir, istək, arzu, xahiş, məsləhət, nəsihət bildirir və cümlənin sonunda nöqtə işarəsi qoyulur. Məsələn, dərslərini yaxşı oxu. Nida cümləsi yüksələn, his, həyəcan, qorxu, sevinç bildirir və cümlənin sonunda nida işarəsi qoyulur. Məsələn, ah, nə gözəl gündür. Əziz uşaqlar, indi isə gəlin bərabər verilən tapşırıqlara keçək. Cümlələrin məqsəd və intonasiyaya görə növünü müəyyən edin. Uşaqlar, gəlin bərabər verilən cümlələri oxuyaq və növünü müəyyən edək. Birinci cümləyə baxaq. Qurdla dostluq et, çomağı yerə qoyma. Bu cümlənin növü hansıdır? Bu cümlədə nəsihət, məsləhət bildirilib. Deməli, bu cümlə əmir cümləsidir. İkinci cümləyə baxaq. Bu layihəni nə vaxt bitirmək lazımdır? Bəli, uşaqlar, cümlənin sonunda sual işarəsindən aydın olur ki, bu cümlə sual cümləsidir. Bu cümlədə layihənin nə vaxt bitəcəyi soruşulur. Yəni, cavab almaq məqsədi ilə deyilir. Üçüncü cümləyə baxaq. Sevda gələn qonaqları mehriban qarşıladı. Bu cümlənin növü hansıdır? Bəli, uşaqlar, bu cümlə nəqli cümlədir. Dördüncü cümlə. Dayanın, mən sizə göstərərəm. Onda məni tanıyarsınız. Bu cümlənin növü hansıdır? Bəli, uşaqlar,
Bu cümlənin növü nida cümləsidir. Bu cümlədə his, həyəcan bildirilir. Cümlələrin sonuna uyğun gələn işarəni qoyun. Uşaqlar, gəlin bərabər verilən cümlələri oxuyaq və sonuna uyğun gələn işarəni qoyaq. Birinci cümlə. Bugün neçə dərsiniz var? Bəli, uşaqlar, bu cümlə sual cümləsidir və cümlənin sonuna sual işarəsi qoymaq lazımdır. İkinci cümlə. İlk baharda çöllər, yamaclar yaşıllaşır. Bu cümlənin növü hansıdır? Bəli, uşaqlar, bu cümlənin növü nəqli cümlədir və cümlənin sonuna nöqtə işarəsi qoymaq lazımdır. Üçüncü cümlə. Necə də gözəldir ayama. Bu cümlədə his, həyəcan bildirilir və cümlənin sonuna nida işarəsi qoyuruq. Bu cümlənin növü nida cümləsidir. Ay uşaq, tez evə gəl. Bu cümlə, bəli uşaqlar, əmr cümləsidir və cümlənin sonuna nöqtə işarəsi qoyuruq. Verilmiş cümlələrin növünü müəyyən edin. Uşaqlar, gəlin bərabər verilən cümlələri oxuyaq və növünü müəyyən edək. Birinci cümləyə baxaq. Yaz ayları hansılardır? Uşaqlar, cümlənin sonunda sual işarəsini görürsünüz və aydın olur ki, bu cümlənin növü sual cümləsidir. İkinci cümləyə baxaq. Əli həkim olmaq istəyir. Cümlənin sonunda nöqtə işarəsi var və bu cümlədə məlumat verilir. Əlinin həkim olmaq istəyi məlumat verilir. Deməli, bu cümlənin növü nəqli cümlədir. Üçüncü cümləyə baxaq. Ana, səni təbrik edirəm. Bu cümlədə yüksələn his, həyəcan bildirilir və cümlənin sonunda nida işarəsindən aydın olunur ki, bu cümlənin növü nida cümləsidir. Dördüncü cümlə. Yerində sakitcə otur. Bu cümlədə əmr verilib. Deməli, bu cümlənin növü əmr cümləsidir. Ev tapşırığı. Səhifə 173, tapşırıq 5. Əziz balalar, sağlam olun ki, növbəti dərs vaxtında görüşə bilək. Bugünlük dərsimiz bitdi. Növbəti dərs vaxtında görüşənə dək. Sağ olun. Salam, əziz uşaqlar. Necəsiz? Güman edirəm ki, yaxşısınız. Uşaqlar, kitabı, dəftəri, qələmi
hazır şəkildə saxlayın. Nəsə lazım olsa, mən sizə bildirəcəm. Əvvəlki dərsimizdə iki rəqəmli ədədə vurmanı öyrəndik. İndi baxaq iki rəqəmli ədədə bölməyə. Bölməni hesablayan zaman sütundan istifadə edəcəyik. Bölmənin adı sütunlu bölmədir. Sütunlu bölmədir. 81 bölək 27. Uşaqlar, fikirləşirik. 81-in içində 27 neçə dəfə ola bilər? Hesablayanda 3 dəfə. Gəlin, yoxlayaq. 3 vuraq 7. Cavab 21-dir. 1 yazırıq, 2 yadda. 3 vuraq 2. Cavab 6. 2 də yadda. Cavab 8-dir. Çıxırıq. Tapdığımız cavab 3-dür. İkinci misala baxırıq. Burada 3 rəqəmli ədədi 2 rəqəmli ədədə bölürük. 186 bölək 62. Yenə sütunlu bölmə ilə cavabı tapırıq. Uşaqlar, iki rəqəmli ədəddə birinci 6-dır. Biz 3 rəqəmli ədədə baxdıqda birinci 1-i görürük. İstəsək də 18 62-yə bölünmür. Ona görə də 186-nı bölürük 62-yə. 186-nın içində 62 neçə dəfədir? Baxırıq. Hesablayırıq və tapırıq. Cavab 3-dür. Gəlin, yoxlayaq. 3 vuraq 2. Cavab 6-dır. 3 vuraq 6. Cavab 18-dir. Tapdığımız cavab 3-dür. Qalıqlı bölməyə baxacağıq. Əvvəl dediyimiz kimi sütunlu bölmədən istifadə edəcəyik. Uşaqlar, misaldan göründüyü kimi 155 30-a bölmək mümkün deyil. Ona görə də 155-ə yaxın ədədi tapırıq.
Cavab 5'dir. 5 vuraq 0. Cavab 0'dır. 5 vuraq 3. Cavab 15'dir. 5 çıxaq 0, cavab 5'dir. 15 çıxaq 15, cavab 0'dır. 0'ı yazmaq olmaz. Tapdığımız cavab 5, qalıq 5'dir. Yazırıq. İndi isə qalıqlı bölməni yoxlayaq. Əvvəlcə 5 vururuq 30-a. Qalığı isə toplayırıq. Beş vuraq 30, cavab 150-dir. +50 + 5, cavab 155'dir. 5'dir. Tapdığımız cavab düzdür. Uşaqlar, indi məçulu tapaq. Məçulu tapmaq üçün əvvəlcə birinci məçulu yazırıq. 405-i saxlayırıq. 27 vuruq olduğu üçün bərabərliyinin sağına keçir və bölən olur. Gəlin 405-i bölək 27-yə. 5 sütunlu bölmədən istifadə edirik. 40-ı tapırıq. 40-ın içində 27 neçə dəfədir? Hesablayırıq. Bir dəfə. 0 - 7 mümkün deyil. Ona görə də 4 bir dənə onluq hədiyyə verir 0-a. 10 - 7 cavab 3-dür. 3 - 2 cavab 1-dir. 13 - 27 mümkün deyil. 5-i yendiririk 3-ün yanına. 135 - 27. Cavab 5-dir. 5-i vururuq. 5 vuraq 7. Cavab 35-dir. 5 yazırıq, 3 yadda. 5 vuraq 2, cavab 10. 3 də yadda, cavab 13-dür. 13-dür. Tapdığımız cavab 15-dir. Məçulu tapdıq. İndi məçulu yerinə qoyaq. Tapdığımız məçulun cavabı 15-dir. Uşaqlar, gəlin çox rəqəmli ədədi 2 rəqəmli ədədə bölək. Əvvəl dediyimiz kimi sütunlu bölmədən istifadə edəcəyik.
58.000 950 bölək 18. 2 rəqəmli ədəd olduğu üçün 58 bölək 18 cavab 3-dür. 3 vuraq 8 cavab 24-dür. 4 yazırıq 2 yadda. 3 vuraq 1 cavab 3, 2 də yadda cavab 5-dir. 8 çıxaq 4 cavab 4-dür. 4 18-ə bölünmür. Mümkün deyil. 10-a görə də 9-u yendiririk 4-ün yanına. 49 bölək 8 cavab 2-dir. Yəni 49-un içində 18 2 dəfədir. 2 vuraq 8 cavab 16-dır. 2 vuraq 1 cavab 2, 1 də yadda cavab 3-dür. 9 çıxaq 6 cavab 3-dür. 4 çıxaq 3 cavab 1-dir. 13 bölək 18 mümkün deyil. 5-i yendiririk 3-ün yanına. 135-in içində 18 7 dəfədir. 7 vuraq 8 cavab 56-dır. 7 vuraq 1 cavab 7, 5 də yadda cavab 12-dir. 5 çıxaq 6 mümkün deyil. 10-a görə də 3, 1 onluq hədiyyə verir 5-ə. 11 çıxaq 6 cavab 9-dur. 9 18-ə bölünmür. Mümkün deyil. 0-ı yendiririk 9-un yanına. 90-ın içində 18 5 dəfədir. 5 vuraq 8 cavab 40-dır. 5 vuraq 1 cavab 5, 4 də yadda cavab 9-dur. 3 cavab 3275. Uşaqlar, 3 minlikdir. 2 yüzlüktür. 7 onluqdur. 5 isə təklikdir. Tapdığımız cavab 3275. Uşaqlar, ev tapşırığı səhvə 124-də misal 4 və 5-dir. Uşaqlar, unutmayın ki, indi xəstəliklər çox geniş yayılıbdır. Yadda saxlayın, birinci, əlləri hər zaman təmiz saxlayın. İkinci, başqalarının əşyalarına toxunmaq olmaz. Üçüncü, məktəb və sinifləri təmiz saxlayın. Bildiklərinizi başqa uşaqlara və böyüklərə öyrədin. Sağ olun, sağlam olun.